Lənkəranın ən qədim tikililərindən olan dairəvi qala rayonun simvollarından biridir. Bu qala neçə-neçə içi düşmən hücumlarına, müharibələrə sına gəlib və öz möhtəşəmliyini itirmədən bu günümüzə qədər gəlib çıxıb. Amma əmasının əməkdaşımızın təqdim etdiyi reportajdan biləcəksiz əslində, gəlin izləyək. Bu əzəməti və möhtəşəmliyi ilə diqqət çəlbidən dairəvi qala Lənkəran şəhərinin General Fikret Məmmədov küçəsində yerləşən tarixi abidə Nadir Şah Əfşarın göstərişi ilə 1747-1786-cı illərdə Avropalı mühəndislər və Təbriz uxsularının əməyi nəticəsində inşa olunub. Hündürlüyü 20, diametri 72 metr olan bu qədim tikilinin istinat divarlarının qalınlığı aşağı hissədə 2,8, yuxarı hissədə isə 1,5 metrdir. 1869-cu ilə kimi burada baş verən müharibələrdə mühüm müdafiə və dayaq məntəqəsi rolunu oynayıb. Bir vaxtlar düşməndən müdafiə rolunu oynayan bu qala indi özü müdafiəsiz qalıb. Üç əsrin yadıgarı olan qala 2010-2013-cü illərdə restorasiya olunsa da 2015-ci ilin fevralında yağan güclü qar sayəsində tamamilə uçub dağılib. Nəticədə bina qəzalı vəziyyətə düşüb. Dairəvi qaladan e, yeraltı yollar vasitəsilə 3 istiqamətdə e, yeraltı keçid yolları e, deməli olmuşdur. Bunlardan biri e, Böy Bazar məscidinə, digər e, deməli Lənkəran xan sarayına, o biri də Lənkəran mayaqına e, doğru istiqamətlənmişdir. E 20-ci əsnəvəllərindən başlayaraq bir çox məhbuslar gizli yollarla, yeraltı yollarla həmin bu qalaya gətirilmişdilər və onların gizli yolla bura gətirilməsinin əsas səbəbi də ondan ibarət idi ki, onlar gələrkən hansı yollarla bu qalaya gətirildiklərini görməsinlər. 100 ilə yaxın zindan kimi istifadə olunduğu dövr ərzində burada 3000-dən çox məhbus zindan həyatı yaşayıb. Bu məhbuslardan biri də o zaman Koba ləqəbi ilə tanınan Soralar, Sovet hakimiyyətinə rəhbərlik etmiş İosif Stalin olub. 1970-1990-cı illərdə tikiş fabriki, son illər isə rəsm qalereyası kimi fəaliyyət göstərən bu əzəmətli abidənin göz görə-görə məhv olması yerli sakinləri də narahat edir. Zaman-zaman burada təmir işləri aparılırdı. Amma təmir zamanı nə yerin iglim şəraitini nəzərə almırlar. Evet, Nəticəti materialı nəzərdə tutublar. Onun üçün də o təmirlərin ömrü qısa oldu. Qədim tarixi abidə hər il minlərlə yerli və xarici turistin ziyarət yeri olub. Damsızlıqdan illər də yağış və qar sularının əsirinə çevrilən dairəvi qalanın qapılarını indi nə döyən var, nə də ki, açan. Orda indi o kərpizlər ödür dağılır orada. Nə qədər o gözəl görünsənsə, nə qədər o, o belə təmir olunsa, gələn turistlər də gelib ora baxıb dövlət qalazaqlar. Bilədərsiniz ki, doğrudan da bu diyarı çox qədim tarixi var. Qeyd edək ki, dairəvi qala Nazirlər Kabinetinin qərarı ilə 2001-ci ildən memarlıq abidələri siyahısına daxil edilib və dövlət tərəfindən mühafizə olunur. Pərvane Əliyeva, Eldəniz Qurbanov, Lənkəran.